nə hadisəsi baş verib? Siz deyirsiniz döyülmüşük. Bunu danışardınız. Necə olub hadisə? Səhər saat 8-9 radələrində mənə zəng gəldi ki, sizin aşağıdakı torpaq sahəsini Abşeron rayon icra hakimiyyəti söküntü aparırdı, sökür. Ümumiyyətcə bütün hasarları. Mən oraya yaxınlaşdım. Yaxınlaşanda iradımı bildirdim ki, qardaş sökməyin. Bəs mənim əlimdə bütün sərsənətlərin qaydasındadır. O, yəni sözümüzə qulaq asmadı. Röşən mənimdə yaxınlaşdı qardaşımla bəs oraya ki, bizim sənətlərimiz var. Bəs sökməyin də. Onlar Abdinlə bu da servis maşından işçilərinə əmr verdi. Maşından düşdülər. Düşəndə nalayiq söyüşlər söylədilər birinci. Sonra da işçilərinə dedilər ki, bunlar döyüb. Üzr istəyirəm, sizin torpaq sənətli torpaqdır? Bəli, əkinçilik üçün torpaqdır, bütün az sənət almamızda qaydaşı. Əkinçilik üçün, fermer çıxarış. Orada da əkinçiliklə məşğul. Siz... Çıxışı da Abşeron rayon icra hakimiyyətindən alır. Özləri veribdir. Özləri veribdir. Bu Abidin servis onlar kimdir? Onlar icra hakimiyyətinin işçiləridir, Abşeron rayon icra hakimiyyətinin işçiləridir. Sonra nə oldu? Yəni siz iradınızı bildirdiniz. Yəni sənətli sizin torpağınızı sökdülər də. Yeri... Nə tikililər var idi orada? Burada demək 80 sotun içində zabor almışıq. İçində də 10 metr uzunluğunda tövlə, malları saxlamaq üçün. Malı da səhər çıxartmışıq oturmağa. O çoban zəng elədi ki, sökülür. Tövləni sökülür. Tövlən gəldi, tövlə yerlə bir olur. Bəs sonra sizi kim döyüb, necə olub o hadisə? Elə bir ki, orada, yəni deyirəm, bu servislə Abidin elə bir ki, əmr verdi işçilərinə ki, bəs bunları döyüb. Bizi döyə-döyə... Konu qabağına bizim, konu qabağına bizim. Elə bizi döyə-döyə işlərinə davam elədilər, hamısı sökdülər. Tək biz yox, yəni orada ətrafda olan cəmatın evləri yox, hasarlarını sökdülər. Bu ikinci dəfə hadisə. Bəs siz indi bu hadisə ilə bağlı harasa şikayət edibsinizmi? Bəli, elə nə bax? Elə bir günlə, günortaydı, səhər günortaya qədər. Hara eləyibsiz ki? 31 bölməyə. Polis bölməsi. Həkimdən də keçmişik, xəsarətlərimiz də var. Xəsarət alıbsınız, hə? Yəni taxta parçası ilə də döyüblər bizdə, yəni əl-ayaqla və ya taxta parçası ilə. Yəni başımıza xəsarət yetiriblər taxta ilə. Qoluma dururlar, qolumun buradan çatlayıbdır, yəni hamısı qeydə alınıbdır. O içərisində kimi deşmədim, dedi ki... Siz özünüzü bir dənə, yəni belə təqdim eləyində, tam adınızı, yazıbsız ərzədə, amma tam adınızı təqdim eləyində. Kim oldu? Etram oldu. Siz? Rövkən ismi oldu, Əzizoğlu. Deməli, siz oradakı müəllimin də torpağı var da? Bəli, bizim torpaqlarımız hamısı yan-bayan. Tavla olan yer bizim ki. Amma məndə heç nə yoxdur, elə boş sahə. Yəni, heç bir orada nə tikinti var, nə əkinçilik var, amma əslində orada əkinçilik üçündür. Yəni, heç nəyim yoxdur, sadəcə gəlblər, oranı da söküblər. Aydın, indi bu, siz necə qiymətləndirsiniz, nəyə görədir o, onlar nə əsasla sökürlər? Valla, heç bir məhkəmənin əsası olmadan, qanunsuz gəliblər, sökürlər, iradımızı bildirmişik, bizi döyüblər, sökürlər, çıxıb gediblər, qaçıb gediblər. Tələbiz nədir sizin? Olubaya gedir. Bizim tələbimiz odur ki, yəni, qanun çərçivəsində işlər görülsün, yəni, bizə ancaq olasın. Bizə vurulan da zərər ödənilsin.